Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı sizinlə mənim Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz ölkənin iqtisadi təhlükəsizliyin təminatçılarından, daha dəqiq desəm, gömrüklərdən danışacağıq. 30 yanvar Azərbaycanda gömrüklərin peşə bayramı kimi qeyd olunur. Biz isə real intervyuda gömrüklərin fəaliyyəti istiqamətində müzakirələr aparacağıq. Qonağım isə Dövlət Gömrük Komitəsinin Gömrük İşlərinin İdarə Olunması və Audit Baş İdarəsinin rəisi Fərid Əliyevdir. Fərid müəllim, hər vaxtınız xeyir olsun, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun, xanım. İlk növbədə sizi və bütün gömrükçüləri Peşə Bayramı münasibəti ilə təbrik edir və xidməti fəaliyyətinizdə hər birinizə uğurlar arzu edirəm. Çox təşəkkür edirəm. Fərid müəllim, 29 il ərzində biz gömrük sahəsində zaman-zaman bir sıra yeniliklərin müşahidəçiləri olduq və bunu gömrük sektorunda belə deyək, əyani şəkildə görə bilir. Amma bu yeniliklər son illər daha da intensivləşdi və belə deyərdim, regionda gömrük sektorunda sanki Azərbaycan gömrüyünün bir üst təbəqəsi formalaşmağa başladı və bu meyarlar özünü regionda da göstərməyə başladı. İstərdim, Azərbaycanda gömrük sektorunda həyata keçirilən yeniliklər və bu yeniliklərin bizə nələr verəcəyi ilə bağlı məsələlərə aydınlıq gətirək. Təşəkkür edirəm sualınıza görə və gömrük orqanları öz ömür yolunda bir neçə inkişaf mərhələsindən keçmişdir ki, ən sonda yatdı qanunu 2018-ci il ərzində gömrük komitəsində, gömrük orqanlarında aparılmış islahatlar olmuşdur. Hansı ki, gömrük orqanlarının fəaliyyətini tam köklü formada dəyişdirilmişdir. Həmin islahatlar nəticəsində vurğuladığınız kimi göstəricilər artıq bir üzə özünü verdi və artıq həm İqtisadi blok üzrə, həm hüquq mühafizə bloku üzrə, yəni müəyyən irəliləyişlər və müəyyən proqres hiss olunmağa başladı. İlk öncə büdcə daxil olmağının artmasını vurgulamaq istəyərdim. Ondan başqa qaçaqmalçılıqla mübarizədə, yəni əldə olunmuş uğurları vurgulamaq istəyərdim ki, bunlar bir qayda olaraq rəqəmlərdə özlərini bir üzə verir. Fərid müəllim, ümumilikdə Dövlət Gömrük Komitəsində xarici ticarət əlaqələri hansı formada qurulmuşdu və bu günləri bu istiqamətdə hansı işlər həyata keçirilir? Təbii ki, gömrük işini xarici əlaqələrsiz təsəvvür etmək mümkün deyil. Ona görə də bu iş daimə diqqət mərkəzindədir. Yəni, bu sahədə daimə potensial gücləndirilir. Xarici tərəfdaşlarla, o cümlədən gömrük kollegaları ilə münasibətlər qurulur. Ondan başqa, yəni əsas məqsədlərdən biri, əsas prioritet istiqamətlərdən biri regionda ticarətin asanlaşdırılmasını hədəfləyən hər bir layihəyə inteqrasiya edilməkdir. Məhz bu cür layihələrdən biri də yeni kompüterləşdirilmiş tranzit sistemidir. Hansın ki, üzərində artıq İtaliya Respublikası ilə twinning layihəsi həyata keçirilməkdədir. Və diqqətinizə çatdıra bilərəm ki, artıq dünən bu twinning layihəsinin birinci mərhələsi üzrə ilkin görüş keçirilmişdir. Və həmin görüş nəticəsində layihə üzrə irəliləyişlər müzakirə olunmuş və növbəti addımlar, prioritet istiqamətlər müəyyən olunmuşdur. Bu günləri ölkənin əsas hədəf strategiyalarından biri də qaçaqmalçılığın qarşısında alınmasıdır ki, məhz Dövlət Gömrük Komitəsi tərəfindən bu istiqamətdə əsaslı işlər həyata keçirilir və müxtəlif illərdə qaçaqmalçılığa qarşı mütəmadi olaraq kəskin belə deyək, tədbirlər görülür. Bu il ərzində hansı işlər həyata keçiriləcək və ötən il qaçaqmalçılıqla mübarizə hansı formada həyata keçirildi və əldə olunan uğurlar nələrdən ibarətdir? Təbii ki, gömrük orqanlarında aparılmış islahatlar hüquq mühafizə blokunda yan keçməyib. Yəni, 2018-ci ildə aparılmış strukturlu islahatlar çərçivəsində gömrük komitəsinin hüquq mühafizə blokunda tam yenidən qurulmuşdur. Bununla bağlı, deməli, bütün maddi texniki baza yenilənmiş, deməli, yoxlama baxış sistemləri müasirləşdirilmişdir və bu islahatların nəticəsini özünü çox gözləməyə qoymadı. Belə ki, rəqəmlərə gəlsək, deyə bilərəm ki, ötən il ərzində deməli, qanunsuz dövriyyədən 1 ton 500 kilodan 500 kiloya yaxın narkotik vasitə, psixotrop maddə və onların prekursorları dövriyyədən çıxarılmışdır. Və ümumiyyətcə, belə bir maraqlı statistikanı diqqətə gətirmək istəyərdim ki, 2018-ci ildən 2020-ci ilədək qanunsuz dövriyyədən, gömrük orqanları tərəfindən qanunsuz dövriyyədən 4 ton 600 kilodan artıq narkotik vasitə, psixotrop maddə və onların prekursorları dövriyyədən çıxarılmışdır.
Halbuki ondan önceki 10 il üst üste gelsek, deməli bu rəqəm hardası 3 tondan biraz artıq təşkil edir. Yəni müqayisə üzrə görə bilərik ki, bu sahədə aparılmış islahatlar və humanizə brokolun effektiv fəaliyyəti artıq bu rəqəmlərdə də özünü biraz vermişdir. Qaçaqmalçılıqla mübarizədə əsas göstəricilərdən biri də modernizasiyanın həyata keçirilməsidir. Yəqin ki, Dövlət Gömrük Komitəsi tərəfindən ölkənin müxtəlif giriş qapılarında modernizasiya işləri mütləq şəkildə həyata keçirilməlidir. Ümumilikdə bu işlər bugün hansı formadadır və davamlı olaraq təkmilləşdirilmə işləri həyata keçirilirmi? Təbii ki, vurguladığım kimi maddi texniki bazanın daima yenilənməsi prioritet istiqamətlərdən biridir. Bununla da bağlı bütün sərhəd buraxılış məntəqələrində yoxlama baxış sistemləri və deməli yoxlama sistemləri yenilənməkdədir daima. Bununla bağlı biz istənilən qaydada dünyada birinci mövqelərdə olan və daha effektiv sayılan avadanlıqları əldə etməyə çalışırıq ki, onun nəticəsi də bizim üçün tam faydalı olsun. Pandemiya bilirik ki, bütün sahələrə öz təsirini göstərdi. Təbii bu istiqamətdə gömrük sektorunda da müxtəlif iş prinsipinə öz mənfi təsirini göstərməyə çalışdı. Ümumilikdə pandemiya şəraitində gömrükçülər hansı formada xidmətlərini həyata keçirə bildilər? Ümumiyyətcə, pandemiya dövründə ilkin anlarda karantin rejimi tətbiq olunan anda gömrük orqanlarının fəaliyyəti xüsusi gücləndirilmiş iş rejiminə keçirilmişdi. Xüsusilə də ilkin olaraq Azərbaycan Respublikasında hələ pandemiya əlamətləri olmadığı halda, lakin İran İslam Respublikasında ilk olaraq, yəni birinci əlamətlər aşkar olunduqdan sonra cənub istiqamətində fəaliyyət gücləndirilmişdir və bununla bağlı deməli qabaqlayıcı tədbirlər görülərək həmin istiqamətlərdən gələn nəqliyyat vasitələrinin ölkə ərazisində virusun yayılmasının qarşısını alması məqsədi ilə deməli, onların yükləmə boşalma işi təşkil olunmuşdur və orada xüsusi nəzarət qrupları göndərilmişdir ki, faktiki olaraq həmin rəsmiləşdirmə həmin ərazidə həyata keçirilsin ki, respublika ərazisində bunun yayılması qarşısını alınsın. No, təbii ki, sonradan, yəni virusun geniş vüsət almasından sonra bir qayda olaraq respublikanın bütün qapılarında, bütün buraxılış məntəqələrində bu cür işlər qurulmuşdur. Belə deyək, əsas məsələlərdən biri də bu günləri ölkəmizə daxil olan yük daşımalarda müxtəlif yük daşıyan şəxslərin, sahibkarların, hansısa bir şirkətlərin gömrük keçid postlarına rahat keçidini təmin etməkdir. Bu istiqamətdə yaşıl dəhlizi göstərmək mümkündür. Yaşıl dəhlizə bu günləri qoşulan və bundan istifadə edən şirkətlərin sayında artım müşahidə olunurmu? Ümumiyyətcə, gömrük sərhəd buraxılış məntəqələrindən keçid vaxtı bizim üçün bir strateji əhəmiyyət kəsb edir. Belə ki, keçid vaxtı bildiyiniz kimi bu Doing Business Ratinginin müəyyən bir indikatorunun mühüm göstəricisidir. Və bununla bağlı sözsüz ki, biz həmişə bu vaxtı qısaltmağa çalışırıq ki, bu da öz növbəsində indikatora təsirini göstərsin. Və təbii ki, yaşıl dəhlizə gəldiyi də yaşıl dəhliz buraxılış sisteminin iştirakçıları bu üstünlüyü əldə etməklə daha tez formada sərhəd buraxılış məntəqəsini keçməyə nail olurlar. Lakin bununla yanaşı, yəni ümumi qaydada deyə bilərəm ki, keçən ildə qanunvericiliyə gömrük məcəlləsində edilmiş dəyişikliklərə əsasən Azərbaycan Respublikasının gömrük ərazisinə daxil olan nəqliyyat vasitələri üçün, xarici nəqliyyat vasitələri üçün yol vergisinin və icazə rüsumunun ödənilməsi ilə bağlı prosedurlar sərhəd gömrük buraxılış məntəqəsindən bilavasitə təyinat gömrük məntəqəsinə keçirilmişdir ki, bu da bir qayda olaraq deməli sərhəd buraxılış məntəqəsində keçid vaxtının qısalmasına səbəb olacaq. Ümumilikdə 2020-ci ili Dövlət Gömrük Komitəsi üçün necə səciyyələndirmək olar? Fiskal baxımdan da hüquq-mühafizə blokun baxımından da uğurlu qiymətləndirmək olar. Belə ki, iqtisadiyyatda baş vermiş kəskin dalğalanmalara baxmayaraq, müəyyən anlarda xarici ticarət dövriyyəsinin düşməsinə baxmayaraq, dövlət büdcəsinə 2020-ci ilin sonunda gömrük orqanlarının xətti ilə 3 milyard 900 milyon manatdan artıq vəsait köçürülmüşdür.
Bununla da büdcə proqnozu tamamilə yerinə yetirilmiş, artırılmasını yerinə yetirilmişdir. Hədəflər mütləq ki olmalıdır, hədəfsiz nəyəsə nail olmaq da mümkün deyil. 2021-ci ildəyik, il yeni başlayıb, ilk ayındayıq, daha doğrusu ilk ayının son günlərindəyik. Ümumilikdə Dövlət Gömrük Komitəsi tərəfindən 2021-ci il strategiyası hansı istiqamətdə həyata keçiriləcək? Əsas hədəflər nələrdən ibarət olacaq? Pandemiya hələlik mövcuddur və bu bəladan tam belə deyək, xilas ola da bilməmişik. Amma bütün bunlara rəğmən bu il qarşımızda hansı məqsədlər var və məqsədlərə nail olmaq üçün nələrdən istifadə etməliyik? Əsas istiqamətlərimiz təbii ki, potensialın gücləndirilməsidir. Təbii ki, vurguladığım kimi ticarətin asanlaşdırılması istiqamətində bütün mövcud layihələrə inteqrasiya olunmasıdır. Və ən əsası olaraq, yəni gömrük orqanlarının əsas funksiyalarının biri fiskal funksiya olduğu üçün büdcə daxil olmalarını tam proqnoza uyğun daxil təmin edilməsidir. Beynəlxalq təcrübələr də gömrük sahəsinin inkişafına öz müsbət təsirini göstərir və biz bunu illərlə gömrük sahəsində belə deyək, görə bilmişik. 2021-ci ildə bu istiqamətdə hansı işlərin görülməsi, hansı layihələrin həyata keçirilməsi nəzərdə tutulur? Vurguladığım kimi artıq bir prioritet layihələrdən biri Avropa yeni kompüterləşdirilmiş tranzit sisteminə qoşulmaqdır. Hansının ki üzərində artıq çox ciddi işlər görülür. Həmin sistemə qoşulmaq, deməli, Azərbaycan üçün çox geniş imkanlar yaradacaq. Belə ki, Made in Azərbaycan brendi altında istehsal olunan Azərbaycan məhsulları Avropa bazarına daha geniş çıxılması üçün şərait yaradılacaq. Ondan başqa, deməli, həmin sistemin tətbiq olunması, deməli, Şərqlə Avropa arasında Azərbaycan üçün böyük bir dəhliz rolunu oynayacaq. Gömrük idxal və ixrac proseslərində ümumiyyətcə rüsumlarla bağlı vəziyyət hansı formada qalacaq? Stabil qalacaq, yoxsa dəyişikliklərin edilməsi də nəzərdə varmı? Hal-hazırda mövcud tarif dərəcələrinə uyğun 3 tarif dərəcəsi mövcuddur. Bu 0 dərəcə, 5% dərəcəsi və gömrük dəyərinin 15% dərəcəsi qismində advalı rüsumlardır. Bundan başqa mövcud spesifik rüsumlar var, hansı ki, müəyyən hallarda daxili bazarın qorunması üçün tətbiq olunmaqdadır. Yəni, gömrük tarifi özü-özlüyündə statik bir sənəd deyil, statik bir göstərici deyil. Yəni, istənilən qaydada bütün mövcud iqtisadi göstəricilərə uyğun olaraq hansısa sahəni qorumaq və yaxud da hansısa sahəni əksinə təşviq etmək məqsədi ilə tarif dərəcəsi müvafiq olaraq və artırıla və ya azaldıla bilər bir qayda olaraq. Amma bir qayda olaraq bu tarif dərəcələrinə kompleks olaraq yenidən baxılması gündəmdə deyil. Fərid müəllim, az öncə beynəlxalq əməkdaşlıqla bağlı sual verdim və siz orada müxtəlif maraqlı məqamlara toxundunuz. Bugünlər Azərbaycan beynəlxalq gömrük siyasətinə daha çox hansı ölkələrlə əməkdaşlığa üstünlük verir? Azərbaycan... Təcrübə baxımından, təcrübəyə yiyələnmək üçün, çünki təcrübəsiz də işlərin həyata keçirilməsi biraz çətindən azından gömrüklərin müxtəlif belə deyək, təcrübələrə yiyələnməsi də vacib şərtlərdən, vacib amillərdən biridir. Eyni zamanda dünyanın digər dövlətləri var ki, Azərbaycan gömrüklərlə mütəmadi əlaqələrdə olması, onların təcrübələrindən yiyələnməsi. Yəni, qarşılıqlı mübadilə formasında biz daha çox hansı ölkələrə üstünlük verir, yaxud bizə hansı ölkələr üstünlük verir ki, Azərbaycanın gömrüyündə həyata keçirilən bu yeniliklər onlara daha maraqlı gəlir və onlar da öz belə deyək, gömrüklərində, öz gömrük komitələrində bu cür ardıcıl sistemlərdən istifadə etmək niyyətindədir. Qarşılıqlı məlumat mübadiləsinə gəldikdə deyə bilərəm ki, əksər hallarda qonşu ölkələr və yaxın ölkələrlə bu məlumat mübadiləsi qurulmuşdur. Xüsusən vurğulaya bilərəm ki, Gürcüstan Respublikası ilə, Ukrayna Respublikası ilə bir qayda olaraq ixrac olunan mallar barədə qarşılıqlı məlumatlar ötürülür. Və ümumiyyətcə, Azərbaycan Respublikasının əsas ticarət partnerları yaxın qonşular olduğu üçün təbii ki, bütün sorğular, münasibətlər və istənilən qaydada bütün daha çox belə deyək, ünsiyyət bu ölkələrlə olur. Halbuki, özünüz bilirsiniz ki, Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi, gömrük orqanları Ümumdünya Gömrük Təşkilatının üzvüdür, ailənin üzvüdür və bununla bağlı gömrük orqanları üçün, gömrük komitəsi üçün hər bir ölkə ilə beynəlxalq münasibətlərinin qurulması və yüksək səviyyədə saxlanılması çox böyük bir əhəmiyyət kəsb edir.
Digər bir sual vermək istərdim. Əsasən biz Azərbaycanda gömrük sahəsində yeniliklər deyəndə burada istər az öncə sizin də vurguladığınız kimi yeniliklər postlarda müxtəlif avadanlıqların təchiz olunması və bu istiqamətdə bir sıra işlərin həyata keçirilməsini siz dediniz ki, yeniliklər hələ də davam etməkdədir. 2021-ci ilin sonuna qədər bizi gömrük sferasında daha hansı yeniliklər gözləyir ki, bu ithal-ixrac prosesinə daha da intensivləşməsinə, malların giriş-çıxışının daha da sürətləndirilməsinə, eyni zamanda vətəndaşların gəliş-gedişi ilə bağlı üstünlükləri əldə etməmizə imkan verəcək? Bizim əsas prioritet istiqamətlərimizdən biri ticarət təchizat zəncirinin dayanıqlığının təmin olunması məqsədi ilə ticarətin asanlaşdırılması ilə nəzarət tədbirləri arasında balansı qorumaqdan ibarətdir. Və bu balans məhz effektiv risk idarəçiliyi əsasında qurula bilər. Məhz bu məqsədlə, deməli, Azərbaycan Respublikası gömrük orqanlarında risklərin davranılması sisteminin yenidən qurulması nəzərdə tutulmuşdur. Belə ki, risklərin davranılması sisteminin yenidən qurulması mövcud potensialdan daha səmərəli istifadə etmək və nəzarət sahələrinin daha riskli sahələyə yönəltmək üçün münbit bir şərait yaradacaq. Bununla bağlı, deməli, mövcud halda bir neçə layihənin icraatı nəzərdə tutulmuşdur ki, onların icra olması nəticəsində bir qayda olaraq qanunlara və qanunvericiliyə könüllü riayət edən xarici ticarət iştirakçıları üçün daha münbit şərait yaradılacaq, yəni onların yükləri gömrük həm sərhəd buraxılış məntəqələrindən, həm deməli, təyinat gömrük məntəqələrindən daha tez rəsmiləşdirilməklə keçəcək. Halbuki, yəni ki, daha riskli xarici ticarət iştirakçıları üzərində nəzarət tədbirləri daha güclü olmasına gəlir. Fərid müəllim, mən sizə təşəkkür edirəm və ölkənin iqtisadi təhlükəsizliyi əsasən siz gömrükçülərin üzərinə düşür və işinizin nə qədər məsuliyyətli, nə qədər çətin olduğu da hər kəsə bəllidir. Əsas iqtisadi təhlükəsizliyin qorunması məhz siz gömrükçülərdən asılıdır. Bir daha, mən sizi və bütün gömrükçülərimizi təbrik edirəm. Bu xidməti işinizdə hər birinizə uğurlar arzulayıram. Qeyd edim ki, Real Intervju'da biz gömrükçülərin peşə bayramını, eyni zamanda Azərbaycandan gömrük sektorunda olan fəaliyyəti müzakirə edirik. Qonağım isə Dövlət Gömrük Komitəsinin gömrük risklərinin idarə olunması və audit baş idarəsinin rəisi Fərid Əliyev idi. Bizdən hələlik bu qədər, sizə Real izləməyə davam edin.